Salam uşaqlar, bugünkü mövzumuz atmosferdir. Deməli bilirik ki, yer bir neçə qatdan ibarət olan şəffaf kürənin içərisindədir. Bu, ayrı-ayrı qatlardan ibarət olan hava təbəqəsi atmosferdir. Başqa sözlə desək, yer kürəsini əhatə edən hava təbəqəsinə atmosfer deyilir. Atmosferin qatları bir-birindən müxtəlif xüsusiyyətlərinə görə fərqlənir. Məsələn, temperaturuna görə, rütubətinə görə və s. Atmosferin bizim üçün əhəmiyyəti nədir? Atmosfer qatı, yəni yer kürəsini əhatə edən hava qatı, yer kürəsini bir yorğan kimi örtür, gündüzlər həddindən artıq qızmaqdan, gecələr isə həddindən artıq soyumaqdan qoruyur. Yəni, əgər atmosfer təbəqəsi olmasaydı, yer səthi gündüzlər günəşin təsirindən 200 dərəcəyə qədər qızardı, gecələr isə günəş batdığı üçün həddindən artıq soyuq olardı. Yəni, 160 dərəcə Selsiyə qədər temperatur enərdi. Eyni zamanda yer kürəsini əhatə edən atmosfer təbəqəsi havadan gələn meteoritlərin qarşısını alır və yer səthinə enməsinin qarşısını alır. Atmosfer 5 qatdan ibarətdir: troposfer, stratosfer, mezosfer, termosfer və eksosfer. Əvvəlcə biz atmosferin ilk 2 qatı olan troposfer və stratosferdən danışacağıq. Yer səthindən 12 kilometr yüksəkliyə qədər troposfer təbəqəsidir. Troposfer təbəqəsində bütün canlı aləm yaşayır və nəfəs alır. Külək, bulud, ildırım, yağıntılar hamısı bu təbəqədə baş verir. Bura sərnişin təyyarələrinin üstlüğü məkandır. Troposferdə havanın 80% cəmlənmişdir. İkinci təbəqəmiz stratosfer təbəqəsidir. 50-55 kilometrə qədər davam edir. Burada hava çox seyrəkdir, buludlar demək olar ki, yoxdur. Günəşin zəhərli qazlarından yer səthini qoruyan azon təbəqəsi stratosfer qatında yerləşir. Stratosferdə isə bəzi hərbi təyyarələr uça bilir.